şeylər daha çoxdur, saya hesaba gəlməz. Sevincini məhz elə şeylərdən tapmaq daha gözəldir əlbəttə ki. Belə. İndi baxaq görək bu mətn əsasında bizə hansı suallar təqdim olunub? Deyilir ki, 11-də mətndə ifadə olunan əsas ideya ola bilməz. Sadə və adi görünən hadisələr də sevinc gətirə bilər. Bəli, bu mətnimizin ideyasına uyğundur. Çünki bizim Əli balamız sadə görünən hər şeydə bir sevinç tapırdı. Hətta çəməndəki çiçəkdə də, gölməçədəki balıqda da sevinç tapırdı. Əsl xoşbəxtlik hər yerdə gözəlliyi görə bilməkdədir. Bəli, elə Əlinin də xoşbəxtliyi buna bağlı idi. O hər yerdə gözəlliyi görürdü, duyurdu. Ən saf sevinclər təbiətin möcüzələrində gizlənir. Bəli, baxın, təbiətin möcüzəsi idi damdakı qarın rəngbərəng görünməsi, məhz günəş işığı səbəbi ilə. Bu da mətnimizin ideyasına uyğun gələ bilər. Təbiət daha zəngin və rəngarəng sevinclər bəxş edir. Bəli, baxın, Əlinin sevincləri necə rəngarəng idi. Birinin sevinç mənbəyi bir tilov, o birisində bir kompüter, digərində don idisə, Əlinin sevinci çox rəngbərəng idi, çox zəngin idi. Əli daha çoxunla sadalaya bilərdi. Demək, bu da doğrudur. Dostunu ələ salıb gülmək bəyənilən hal deyil. Bəli, bu əslində mətndə irəli sürülən fikirdir, amma əsas ideya deyil. Biz bu fikri görürük mətndə, amma yenə deyirəm, mətndə ifadə olunan hər bir fikrə biz ideya deyə bilmərik. Müəllifin bizə çatdırmaq istədiyi əsas fikir nədir? Baxın, biz ona ideya deyirik. Deməli, dostunu ələ salıb gülmək bəyənilən hal deyil. Sözsüz ki, burada da dostlar əlini ələ salırdılar. Bu da yaxşı hal deyildi. Sözsüz ki, amma bu mətnin ideyası deyildi. Müəllifin bizə çatdırmaq istədiyi fikir bu deyildi. Müəllifin bizə çatdırmaq istədiyi fikir bundan ibarət idi ki, biz təbiətdə ən sadə şeylərdə belə xoşbəxtlik tapa bilərik. Belə. Baxırıq 12-yə. 12-də deyir ki, mətnə əsasən doğru fikri müəyyən eləyin. Uşaqlar gölməçədəki balıqları görə bilmədikləri üçün heyfslənirlər. Qətiyyən, əksinə onlar qeyri-adi bir şey kimi baxmırlar buna. Əli təzə heç nəyi olmadığı üçün uydurma hadisələr danışır. Xeyr, əlbəttə ki, uydurma hadisə danışmırdı. O doğrudan da təbiətdə gördüyü, belə başqa uşaqların görmədiyi gözəllikləri görə bilirdi. Uşaqların hər biri evlərin damındakı qarı rəngarəng görünmüşdü. Biz bunu deyə bilmərik. Bu bir fərziyyədir. Düzdür, orada deyir ki, sanki biz görməmişik qar, amma o demək deyil ki, hər biri görmüşdü. Bunu təsdiqləyən bir fikrimiz yoxdur. Bunu biz əminliklə deyə bilmərik. Bir ehtimal olaraq irəli sürə bilərik. Əli valideynlərini itirdiyi üçün ona yeni əşyalar alan kimsə yox idi. Xeyr, biz belə bir fikirlə rastlaşmadıq mətndəki. Əlinin valideynləri yox idi, ona görə hədiyyə alan yox idi ona. Uşaqların biri Əlinin xoşbəxtliyinin daha zəngin hesab edir. Bəli, sonunda biz Nəzrinin fikrini gördük və Nəzrin Əlinin xoşbəxtliyini daha zəngin, xoşbəxtlik hesab edirdi. Çünki o daha çox, belə deyək də, səbəb tapa bilərdi xoşbəxt olmağa. Çünki təbiətin bizə bəxş elədiyi nemətlər sonsuzdur. 13-də nə deyir? Deyir, qara hərflərlə verilmiş ifadə hansı cümlədə kontekstdə ifadə etdiyi mənadan kənar işlənmişdir. Birinci baxırıq qara hərflərə, görək nə mənadadır. Deyir ki, o çiçəklər axşam vaxtı sanki işıq saçırdılar. Burada işıq saçmaq məcazi mənada işlənib. Deyir ki, biz indi kontekstdəkindən kənar mənada işlənsin. Hansı cümlədə kontekstdən kənar mənanı ifadə edib. Yeni oyuncaqları görən uşağın gözləri sevincdən işıq saçırdı. Deməli, bu da məcazi mənadadır. Gözün işıq saçmağı sevincdən. Müəllim şagirdlərin yoluna işıq saçan əvəzolunmaz varlıqdır. Müəllimin işıq saçan əvəzolunmaz varlıq olması da məcazi mənadır. Düzdür, çox doğru söyləmiş fikirdir, amma biz burada poetizm görürük, məcazilik görürük. Onun ətrafa işıq saçan gözəlliyi görənləri heyran edirdi. Gözəlliyin ətrafa işıq saçması, bu da məcazi mənalı birləşmədir. Evimizə yeni qurulaşdırılmış lampa ətrafa daha gür işıq saçırdı. Baxın, buradakı işıq saçmaq həqiqi mənadadır. Çünki bu işığı saçan lampadır. Lampa həqiqətən işıq saça bilər. Yəni, cavabımız olacaq D variantı. Çünki buradakı işıq saçmaq kontekstdən kənar həqiqi məna ifadə edib, kontekstdə məcazi məna ifadə edirdi. Qoy əldə etdiyin biliklər sənin yollarına daim işıq saçsın. Biliyin yollara işıq saçması da əlbəttə ki, məcazi mənadır. Yəni, 13-cü testimizin doğru cavabı olacaq D variantı. 14. Mətndə əlini sevindirən amillər arasında verilə bilməz. Baxaq,
Deməli, gölməçədə balıq tutmaq, o gölməçədə balıq tutmamışdı axı dostlar. O gölməçədə balığı görmüşdü. O demir ki, mən gölməçədə balıq tutdum, buna sevindim. Deyir, mən gümüşü balıqlar gördüm, tutdum demədi. Oynaşan balıqları görmüşdü, qarın rəngarəngliyi, bəli, onu belə deyək də sevindirmişdi. Gümüşü balıqlar onu sevindirmişdi, çəməkdəki çiçəklər də onu sevindirmişdi. O gölməçədə balıq tutmadığı üçün doğru cavabımız olacaq A variantı. 15 deyir, mətni hansı başlıqla adlandırmaq daha məqsədə uyğundur? Gümüşü balıqlar, xeyr, orada sadəcə gümüşü balıqların adı çəkilir. Mən mətni qoyum, gümüşü balıqlar xırda bir detala görə adlandırılmaz. Biz əsas ideyadan çıxış edərək mətnə ad verməliyik. Əlinin fantaziyası, bu əlinin fantaziyası deyildi. Əlinin təbiətdə gördüyü sevincləri idi. Əsl sevinç nədədir? Bəli. Əsl sevinç nədədir? Bax, bu cür adlandırmaq daha gözəl olar mətni. Məsələn, sevinç başlığı da verilsə, bu cür də hesab eləmək olardı. Tilovun gətirdiyi sevinç, xeyr, əlbəttə ki, ideya ilə yaxından uzaqdan əlaqəsi yoxdur. Sadiq dostlar, nəinki sadiqdir, dostluqdan söz gedə bilməzdi orada.